Ermənistan ordusu Bərdədə yaşayış məntəqəsinin kasetin raket mərmisinə atəşə tutması nəticəsində yaralanan şəxslər hazırda durduğumuz xəstəxanaya yerləşdirib. İndi biz xəstəxanada onların müalicə alındığı palataya daxil olaraq onların öz dilindən hadisənin baş verdiyi anı və hadisənin necə baş verdiyini onların öz dilindən eşidəcəyik. Qeyd etdiyimiz kimi hadisə zamanı yaralananlar arasında az yaşlı uşaqlar da var. İndi biz xəsarət alan ən az yaşlı uşağa yaxınlaşıb hadisənin təfərrüatını soruşayım. Axşamın xeyir. Familiyan deyin. Ha? Adını familiyan deyin. Azadə İbn Əsgəroğlu. Neçə yaşın var sənin? 7. 7 yaşın var. Necə baş verdi hadisə? Sən haradaydın hadisə partlayışı olanda? Mən küçədə idim. Bizi möhkəm attılar. Sonra gəlirdi, sonra tökürdü yerə. Mən qaçdım. Sən qaçdın. Hardan yaralandın sən? Qəlpə harana dəydi sənin? Qoluma. Qoluna dəydi. Çox ağrıdır? Biraz ağrıdır. Biraz ağrıdır. Sən həyətdə oynuyordun da hadisə olanda? Hə. Hörmətli tamaşaçılar. Düşmən yaşayış məntəqələrini atəşə tutan zaman insanlar öz evində, öz eşiyində gündəli işləri ilə məşğul idi. Çünki Ermənistan ordusu son bir neçə gündə bilərək də mülki əhalini hədəf seçir. İndi biz digər hadisə zamanı xəsarət alan vətəndaşlara yaxınlaşıb onlardan da işləyəcəyik. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Özünüz təqdiminiz zəhmət olmasın. Aliyeva Zərqələm Əliyar qızı. Necə baş verdi hadisə? Siz haradaydınız partlayış zamanı? Partlayış zamanı həyətimizdə idik. Yanındakı xanımla bir yerdə idik. Qəfildən partlayış səsi eşitdik, çox qorxduq. Sonradan gördük ki, balaca-balaca bombacıqlar üzərimizə yağış kimi yağırdı, dəhşət. Qaçdım, gizləndim, daha doğrusu yerə uzandım. Sonradan evə getdim, evdəkilərlə maraqlandım. Gördüm, yaxşıdırlar. Özüm də yaralanmışam. Şükür Allah, indi yaxşıyam. Allaha şükür, Allah şəfa versin sizə. Hazırda xəstəxanada qeyd edim ki, 9 nəfər mülki vətəndaş müalicə alır. Onların arasında əməliyyat olunanlar da var. 2 nəfərin isə vəziyyəti ağır olduğundan reanimasiya şöbəsindən yerləşdirib. Reanimasiya şöbəsinə girişimiz yəni məhdud olduğundan indi oradakı yaralıları biz sizə çəkib göstərə bilmirik. Amma bir neçə yaralının vəziyyəti daha ağır olduğu üçün digər ərazilərdə yerləşən daha üst xəstəxanalara yerləşdirilibdir. Qeyd edim ki, yaralıların arasında az yaşlı uşaqlar da var. Bugün hadisə baş verən zaman 4 nəfər mülki vətəndaş həyatını itirdi. İndi biz növbəti palataya da daxil olub oradakı yaralıları sizə göstərəcəyik. Operatordan xahiş edəcəm içəri daxil olsun. Axşamınız xeyir. Axşamı xeyir anam. Axşamınız xeyir. Hadisə baş verən zaman siz sardaydınız. Necə oldu? Necə xatır? Həyətdə, öz həyətimdə. Nəvəm də yanımda. Qəfildən gördüm, uğultu gəldi. Elə təpəmizə tökə-tökə getdi, qonşunun həyətinə düşdü. Nə bilim, ay vala. İndi özünüzü necə hiss edirsiniz? Sağ olsun həkimlər, qəlpəmizi çıxardıqlar. Nə bilim, belə. Hazırda xəstəxanada, palata şəraitində müalicə alan yaralılarımız tibbi xidmət göstərilir. Qeyd edim ki, hazırda onların normal və sağlam həyata qaytarılması üçün həkimlərimiz tərəfindən ən yüksək tibbi xidmət göstərir, daha bir yaralı ilə həm söhbət olduq. Axşamınız xeyir. Axşamınız xeyir. Özünüzü təqdim edin, zəhmət olmasa. Kərimova Elnurə. Elnurə xanım, necə baş verdi hadisə, necə xatırlayırsınız? Oturmuşduq həyətdə, valideynlərim evdə idi. Qohumumuzun qızı da bizdə qalırdı bir iki gün. Söhbət edirdik, danışıb gülürdük, qəfildən səs eşitdik. Eşitdik ki, bomba gəlir. Qorxduq, evə girmək istəyirdik. Qəfildən bomba düşdü, yıxıldıq. Şüşə zat qırıldı, üstümüzə töküldü. Mən dizimdən yaralandım. İndi yaxşıyam, vəziyyətim yaxşıdır. Allah şəfa versin. Hörmətli tamaşaçılar, ümumiyyətlə Ermənistan ordusu son
təxribatlarında, əvvəlki təxribatlarda olduğu kimi bu dəfə də mülki əhalini yaşadığı məntəqələri atəşə tutdu. Artıq Bərdə neçənci dəfə idi ki, düşmən hədəfinə çevrildi. Əvvəlki günlərdə də Bərdə raket mərmisinə atəşə tutulması nəticəsində 2 nəfər həyatını itirmişdi, 12 nəfər yaralanmışdı. Bu dəfəki hadisədə də çoxlu sayda yaralılarımız var. Qeyd edim ki, yaralılar hazırda bizim olduğumuz bu xəstəxanada bir hissəsi müalicə alır. Hələlik bizdən bu qədər. Biz növbəti buraxılışlarımızda da cəbhədə baş verən hadisələrdən sizləri xəbərdar edəcəyik.